günlərin bir günü Rafael müəllim mənə qayıtdı ki, sən niyə mənim tamaşalarıma gəlmirsən? Deyirəm ki, Rafael müəllim, siz haçan mənə dəvət elədiniz, mən gəlmədim. Onda belə eləyək. Gələn həftən üçüncü günü gələrsən Fedra'ya. Fedra, aysa. Fedra, mən yaxşı gələrəm, Rafael müəllim. Girdim internetə, Fedra, qədim Yunan mifologiya var. Neysə, getdim. Məlan Fərzəlibəyovun, deməli, tamaşanı qoyur, tamaşanı rejissor oldu. Neysə, gəldim tamaşaya, azdramaya. Deməli, məni belə qəşəng bir yerdə otuzdurdular. Neysə, tamaşa başladı. Tamaşa başladı, Rafael müəllim də orada Cezar oynayır, deyəsən, səhvələ biləmsə. Neysə, çox, bilirsiniz, mənə ağır bir tamaşadır, neysə. Və tarixdən bəhs edir, qədim Yunan mifologiyasından bəhs edir. Neysə, mən yatdım. Tamaşada. Görsünüz necə açıq sözlüdür. Yatdı. Açığı tamaşada yatdım. Və düşündüm ki, indi durub geçsəm, Məlan Fərzəlibəyov da arxada oturub. Görəcək ki, mənim gedməyimi. Dedim, antrakt olan kimi mən qaçacam burada. Qaçacam, sonra Rafael müəllimi zəng vuranda deyəcəm ki, mənə təcili çağırdılar. Neysə, çıxdım. Çıxmağa yaxın orada gördüm, foyədə orada... Hansı tamaşaydı, adı nədir? Fedra. Fedra, hə, Fedra. Hamı orada kofi zadı içir. O üçün bu moment Mərayim Fəzmin belə... Nazım, gəl bura bir kofi içək filan. İlişdirsə. Kofi filan, bəs məkan təzdən zəng vuruldu, ikinci hissə. Aha, vay. Gəl, gəl, ikinci hissə. O üçün neysə, ikinci hissəndə yatdım. Dincəlmişsiniz, yuxunuzu almışsınız. Tamaşa bitəndən sonra mən Rafael müəllimə zəvrdim ki, Rafael müəllim, mən gedeyim evə elə. Hə, sən get, amma sabahları görəcək. Bu tamaşa haqqında bir müzakirələrimiz edək. Neysə, sabahsı günü zəvr vurdu mənə ki, haradasan? Deyirəm ki, bəs studiyadayım, Rafael müəllim. Onda aç qapını. Artıq gəlir. Neysə, qapını açdı, Rafael müəllim gəldi. Necə idi, xoşluğa gəldi, deyirəm, super, Rafael müəllim. Əyəllah, əyəllah. Qaydemiri yatıb. Qayıtdı ki, orada bir şey var idi, orada nəsə var idi. O, deyir, əyağım sürüşdü, az qaldım yıxalam. Gördün o məqamı? Deyirəm ki, siz onu elə ustalığına elədiniz, Rafael müəllim. Heç mən deməzdim ki, orada siz bu... Mən bildim, bu tamaşada elə bir şey var. Yatmısan. Mənə Mərayim dedi, yatmışsın. Ay, ay, ay. Deyirəm, Rafael müəllim, mən ni dördə, mən başqa bir tamaşaya dəvət elədə. Qayıtdı ki, əslində sonradan fikirləşdim ki, Fedra, sən ni dördə? Sonradan, Allah rəhmət eləsin. Allah rəhmət eləsin.